Dovşan, Siçan. Uşaqlar, şir çox acıb. O nə yemək istəyir? Kök, ət yoxsa pendir? Afərin, şir ət yeyir. Bəs dovşan nə yeyir? Dovşan da çox acıb. O kök yeyir, yoxsa pendir yeyir? Afərin. Dovşan kök yeyir. Siçan nə yeyir? Bizim sadəcə bir pendirimiz qalıb. Siçan pendir yeyir. İnək, ayı, quş. İnək çox acıb. İnək nə yeyir? Ot, qurt, yoxsa bal? Aferin dostlar. İnək ot yeyir. Ayı nə yeyir? Ayı da çox acıb. Qarnı quruldayır. Ayı bal yeyir. Quş nə yeyir? Baxın, quş cikkildəyir. Bizim sadəcə bir qurdumuz qalıb. Quş qurt yeyir. Toyuq, at, it. Toyuq qaqqıldayır. O nə yemək istəyir? Toyuq qurt, sümük yoxsa ot yeyir? Toyuq qurt yeyir. Bəs at nə yeyir? At kişnəyir indi. Sümük yoxsa ot yeyir? At ot yeyir. Bəs it nə yeyir? Bizim sadəcə bir sümüyümüz qalıb. Afərin, sümüyü də itə verək. İt sümük yeyir. Pişik, meymun, dələ. Pişik miyaldayır, o acıb. Pişik fındıq, balıq, yoxsa banan yeyir? Bəli dostlar, pişik balıq yeyir. Meymun nə yeyir? Fındıq, yoxsa banan? Gəlin düşünək. Afərin, meymun banan istəyir. Gəlin bananı meymuna verək. Dostlar, indi də dələ acıb. Dələ nə yeyir? Bizim sadəcə bir fındığımız qalıb. Bəli dostlar, dələ fındıq yeyir. Əziz valideynlər, videolarımızın davamlı olmağını istəyirsinizsə də, o zaman kanala abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Hələlik!